A çıxılsın 11 bölünsün A ifadəsi 2025-ə bərabərdir. Bizdən A üstə gəl 11 bölünsün A ifadəsinin qiymətini hesablamaq istəyir. İfadənin ortaq məxrəcli kəsirlərinin toplanması və çıxılmasına bənzəyərək işlədək. Belə ki, bu bizim imtahan vaxtı, yəni vaxt itkisinin qarşısını almağa daha çox yarayır. Yəni A çıxılsın 11 ifadəsinin məxrəci A olan ayrı-ayrı kəsirlərinin fərqi şəklində yaza bilərik. Və bu bizə 1 çıxılsın, 11 bölünsün, A verir. Bu da bərabərdir. 2025 olarsa, deməli 11-in A-ya nisbəti mənfi 2024 olar. Bu ifadədə istifadə edib ikinci kəsirdə yerinə yazaq. A bölünsün, A üstə gəl 11 bölünsün, A bərabərdir. 1 üstə gəlinsin, 11 böl A. 1 üstə gəlinsin, mənfi 2024 və mənfi 2024 ilə də biri toplasaq, mənfi 2023 alınar. Beləliklə, biz daha tez misalı həll etmiş olarıq və bu daha rahat yoldur. Əlbəttə ki, siz istəsəniz, A ədədini 2025-ə vuraraq, sonra A-nı buradan çıxaraq, mənfi 11-ə bərabər edib, ifadəni də hesablaya bilərsiniz. Sonra yenidən gətirib A-nın qiymətini yerinə yazaraq, bu ifadədə hesablamaq olar, amma bu yolla daha tez, daha cəld başa gəlir.